Salam əziz bağbanlar, başçılıq və əsgərləri, hər birinizi Xaçmazdan, gözəl Xaçmazdan salamlayırıq. Bugün çox gözəl bir layihə haqqında sizlərlə danışmağa gəlmişik. Aydın bəyin qonağı. Aydın bəy, xoş gördük. Xoş gördük sizi. Necəsiz? Sağ ol, çox sağ olun. Tək salaması ol. Biz nə vaxt sizinlə görüşmək istəyirik, bir video çəkmək istəyirik bu barədə insanları məlumatlandırmaq filan. Amma ki, qismət olmurdu. Bir-iki dəfə ərazidə də sizi gördük hələ momentlərdə. Deməli, sizə məlumat verim ki, indi Aydın bəy öz barəsində ətraflı məlumat verəcək sizlərə. Zuhar qardaş var idi, bağçılıq işlərinə əlaqədar bağların çərtiyoclarının salınması, qurulması bu işlərinə əlaqədar bizə müraciət elədi. Bizə Bakıdan bir-iki nömrə yönləndirdi ki, bunları görə bilərsiniz. O da öz araşdırma eləyib sizi tapdı. Xaçmazda Aydın Bəygil var, bu işləri çox gözəl bir şəkildə, profesional şəkildə eləyirlər. Mən elə oradan tanıdım, sizə zəng elədim, gəldik, tapdıq. Aydın bəy, siz özünüz barədə bir məlumat verin, nə işlər görürsünüz, nə inirsiniz, bağbanlarımıza necə yardımcı ola bilərik bu barədə? Əvvəla sizi salamlayıram Xaçmazda. Biz artan MMC olaraq sentyabr ayının 1-dən 2023-cü ildən fəaliyyətə başlamışıq. Bizim belə deyək ki, əməkdaşlarımız sırf yer quruluşçuları, topoqraflar, geodezistlərdir. Yəni, uzun müddət dövlət qulluğunda, dövlət idarələrində işləmiş. Ən azı 8 il, 10 il belə deyək ki, təcrübəsi olan əməkdaşlardır və bu böyük bir kollektivdir. Bu kollektivlə biz MMC-də gördüyümüz işlər sırf topoqraf işlərdir, yer quruluş işlərdir. Bunlardan əslində bu Arifin MMC-nin belə deyək ki, fəaliyyət sahəsi çox genişdir. Burada evlərin layihələrindən tutmuş, eskiz layihələrinin hazırlanmasıdır, məhkəmələrin mütəxəssis rəylərinin verilməsidir, yerlərin koordinatlarının təyin edilməsidir və həmçinin də biraz sadə dildə desək, bu bağçılara aid olan bir sahədir ki, əsas məsələ oldu. Bağçılara aid olan məsələlərdə nədir? Yerlərin əsas göstərilməsidir, yerində tanıdılmasıdır və tanınmış torpaq sahələrində və yaxud bağ salmaq istəyən bizim belə deyək ki, bağbanlarımız üçün həmin ərazilərin sömkasının aparılmasıdır, razılıqasının aparılmasıdır. Bu əslində nəyə xidmət edir? Bu bağbanlara, bizim təzə bağ salan bağbanlara, sahibkarlara nə kimi faydası var? Əvvəla bu yer quruluşu planları hazırlanan zaman həmin torpaq sahəsinin dəmi hektarı ortaya çıxır və biz topografik sömka edirik. Topografik sömka hündürlüyə görə belə deyək ki, plan almadır. Bu nəyə xidmət edir? Ən hündür belə deyək ki, ərazinin torpaq sahəsinin ən hündür nöqtəsi bilinir, ən alçaq nöqtəsi bilinir. Bu damcı üsulunda da lazım olur ən çox motorların güclərinə hesablanmasında və belə deyək ki, öz xoduna sulanan suvarma üsulunda da hündürlüklərin arxaların çəkilməsi üçün bu daha mühüm əsas işlərdən biridir. Və ondan əlavə də bağların cərgələrinin düzgün istiqamətdə əsas məsələn salınmasıdır. Cərgələrin hansı formada, yəni tələb hansı formadadırsa və ya 5-in 6-ya, 3-in 6-ya, 5-in 5-ə, yəni o bağbandan asılı olan bir şey. Asılıdır, bəli. Ağacların yerlərinin dəqiq formada, yəni düz cərgələrlə verilməsidir. Və bunun planının hazırlanmasıdır. Bu plan da gələcəkdə nə üçün sərf eləyir? Lazımdır deyək belə ki, artıq xərclərin qarşısını alır. Artıq xərclər deyəndə biz nəyə nəzərdə tuturuq? Təbii ki, bağ salanda, damcı üsulundan bağ salanda, intensiv bağların salınması zamanı, orada şlanqların, məsəl üçün, o ötürücü su xəttlərinin uzunluğunun hesablanması üçün hazır planlar. Hamını dəqiq çıxara bilir. Hamısını dəqiq çıxır, ağacın sayı dəqiq çıxır, sabah suyun ağacın sifariş edində. Bilir ki, nə qədər ağac gedir bura. Əvvəlcədən həm ağacın sayını bilir, həm istifadə olunan borunun miqdarını bilir. Həmin plana görə məsafə, məsəl üçün, orada görsənir, nə qədər metrə, məsəl üçün, orada hansı diametrədə turba alınmalıdır, boru alınmalıdır, hansı... Bəli, bəli. Yəni, belə incəlikləri var. Bu, əslində, yer quruluşu planı, bağın planı ən çox, belə deyək ki, bağbana gələcəkdə artıq çəkiləcək xərclərin qarşısını alınması üçündür. Ən böyük problemlərdən biri idi bu. Yəni, öz təşəkkürümü bildirirəm ki, həqiqətən bu işi qurmuş burada. Yəni ki, konkret bununla bağlı biz çox problem yaşayırdıq. Bir dəqiqə, belə deyək də, özü bağbandı düzüb, qoşur, belə olsun, cərgə belə olsun. Mən həmişə bağbanların dilindən, lori dildə danışmağa çalışıram ki, yəni onlar da bizi tam anlasın, qaranlıq bir yeri qalmasın. Amma sonralardan görürlər ki, cərgələr gəlib axır istiqamətləri düzgün çıxmır. Sayını düzgün düzüb qoşa bilmirlər, bir çox nüanslar. Yəni sizdə də əziz bağbanlar, konkret olaraq qısası bizə əsas məsələlərindən biri, siz biz çərtiyoloji ərazini sizə veririk, gəlib ölçürsünüz və ərazidə nə qədər yer ola bilər ki, keçən dəfə biz sizin əməkdaşlarınızla da oraya getdik, orada yeri az çıxdı.
Elə bir problemler çıxır, vətəndaş elə bilir ki, torpaq sahəsi yerində düzgün istifadə edir. Bəli, sizdə təsadüfən elə bir şey çıxdı ortaya ki, vətəndaş təqribən 2 hektar yarımlıq yer idi, əmin idi ki, mənim yerim qaydasındadır. Orada bir 30-40 saat əksiki var idi ona. Və qonşu tərəfindən zəbt olması vardı. O izah olundu vətəndaşa, vətəndaş qonşularla razılığa gəldilər, hansı formada gələcəkdə belə deyək ki, istifadə formasını özləri öz aranızda razılaşdıqdan sonra yenidən ölçmə işləri apardıq, biz dünənləri orada ölçü işləri apardıq və oranın həm topografik sömkasını elədik, həm də ki, bağların o cərgələrin salınması, planılmasının işlərini yerinə yetirdik. Yaxın gələcəkdə, yaxın vaxtlarda həftənin birinci günə kimi biz onlara həmin o planları təqdim eləməliyik. Həmin planlar da təqdim belə deyək ki, hazır olandan sonra onları da təqdim eləyərsə, onları da yəni bizim gözəl izləyicimizlərə təqdim eləyərsiniz ki, yəni bu ilkin söhbətimizdir. İnşallah ki, ərazilərdə də söhbətlərimiz çox olacaq. Məsəl üçün işin gedişatını necə göstərilməyə inir. Bir də ərazidir, məsəl üçün, 1 hektarlıq. Siz birə-bir orada hansı cərgələr qoyurlar, harada olmalıdır filan, əməkdaşlar onu bir-bir göstərə bilir. Bəli, bir-bir yerində dəqiqliyinlə, yəni o belə deyək ki, mümkün istifadə olunan bizdə idarə ofisdə istifadə olunan alətlər, GPS alətləri ən ağlanacaq alınanlardır, bəli. Bu alətlərin də ki, bugünkü gün 2 mm dəqiqliyinə kimi, yəni yerini təyin eləməyə qabiliyyəti var. Torpaqla bağlı hər hansı bir məsələmiz olsa, indi telefon nömrənizə yerləşdirəcək iş nömrənizi konkret müraciət edə bilərlər də hər hansı bir məsələ. Hər zaman bizim izləyicilərimizin, bizim belə deyək ki, cəmaatımızın qulluğundayıq. Sağ olun, var olun. Bir nüansı da qeyd eləmək istərdim ki, orada məsəl üçün tikillərdir, filandır, orada bütün çertiyoclarda xırdalıqlar qeyd olunurdu, hamını kömək eləmək olurdu, xəritənin çəkilməsidir, bu ayıq siz keçəndə bunu eləmək. Bəli, bir məsələlər də olur ki, bir də görürsünüz, sahibkarlar hansısa bir torpaq sahələrinin yığımına məşğul olurlar və bunu kustar üsulundan eləyirlər. Belə deyək ki, onların hesabatı düzgün aparılmır, elə yerlər olur ki, həmin yerə aid olmayan yerləri vətəndaşlar onlara təqdim edirlər, onlar alırlar, sonradan baxırlar ki, bunlara lazım olan ərazi deyil. Bəli. Biz onların kompleks almış əraziləri barəsində xəritələr də hazırlayırıq, yer qoşulları da hazırlayırıq və həmin torpaq sahəsində nə qədər alıb, nə qədər nə almayıb və yaxud da aldığı torpaq sahələri həqiqətən bu istədiyi belə deyək ki, ərazinin içindədir. Bu məlumatları yəni hazırlayırıq, xəritə şəklində təqdim edirik. Çox gözəl, çox gözəl. Nə vaxtı biz belə bir layihəni istəyirdik həqiqətən, konkret olaraq ki, işi professional görmək lazımdır. Yəni sonradan bağbanlarımız küsar üsuluna eləyir, sonradan bir çox problemlər ortaya çıxır və ya ucuz başa gəlsin. Qiymətlər barədə girməyəcək, çünki belə deyək, 1 hektarlıq ərazinin hazırlanmasına 5 hektarlıq, 10 hektarlığın qiymətləri eyni deyil bu kimi məsələlər. Amma yəni bağbanlarımız bilirəm ki, yəni insanlarımız biraz belə, necə deyim, bu işlər olduqca elə başa düşürlər ki, həddindən artıq bahadır, filandır. Yəni qiymətlər çox da yüksək bir qiymətlər deyil. Yox, qiymətlər, qiymətlər yəni tarif şurasının qoyduğu qiymətlərdir. Yəni burada vətəndaşların bəziləri fikirləşir ki, özəl bir şirkətdirsə, yəni orada özlərinin istədiyi qiymətləri qoyurlar. Hə, mən ona görə biraz bu belə deyil. Və bu tarif şurasının konkret qoyduğu qiymətlərdir. Yəni bu belə deyək, Azərbaycanın daxilində bütün belə deyək ki, istər dövlət, istər özəl mərcə seçmə institutları mı deyək, idarələr mi deyək, ofislər mi deyək, o qiymətdən əslində kənara çıxmalı deyirlər. İndi orada belə deyək ki, bugünkü gün vətəndaşların ən primitiv şeyini deyim də, belə ən çox problemlərdir, yer göstərmələ bağlı olan problemlərdir. Yer göstərmənin qiyməti standart hər yerdə 5 hektara kimi 4 nöqtədə isə 120 manatdır. Və əlavə hər artan bir nöqtəyə görə, belə deyək ki, döngə nöqtəsinə görə 20 manat ödənişdir. Bu tarif şurasının qoyduğu standart qiymət. Bundan biz kənara çıxmırıq. Onun içində həm yol xərcləri, həm digər xərclər hamısı onun içindədir. Vətəndaş bir dəfə ödənişini eləyir, rəsmi bir ərizənin göstərilməsi 21 gündə, amma biz çalışırıq. Bugünkü günə kimi bizim demək olar ki, bu bir ayın ərzində 70-ə yaxın yer göstərməmiz olub, onların ən geci, o da hava şəraitinə əlaqədə 3 günə başa gəlib. Yəni bu vaxtında tez, yəni operativ şəkildə yer göstərməni təmin edirik. Bağların salınmasından bağlı siz bildirdiyiniz kimi o hektarına görə deyək, hektar belə deyək ki, topografik sömkanın öz qiyməti var, bağın belə deyək ki, yer quruluş planının hazırlanmasının öz qiyməti var, xəritələrinin hazırlanmasının öz qiyməti var. Bunlar yəni qlobal bir qiymətlər deyil. Belə deyək ki, gələcəkdə bağbanın öz başına belə deyək ki, heç nədən bilmədən, yəni buraxacağı səhvin gələcəkdə gəlirik artıq xərcin demək olar ki 5% 3%-dir. Əlbəttə ki. Yəni o qədər ən azından bir 90%, 80% o
gələcəkdə bilinməyən zərərin, yəni qabağa düşə bilər. Mən fikir verirəm Aydın müəllim, Aydın bəy, deməli mən fikir verirəm. Böyük işlər görən bağbanlarımız, artıq 20 hektar, 30 hektar, onlar sırf həmişə lap 10 hektar olsun. Onlar sırf professional bir şəkildə hər bir şeyin qayda-qanunu olmağını istəyirlər və eləyirlər. Bunu fikir verirəm. Sadəcə olaraq bizim yerli bağbanlarımızda 1 hektarlıq filan ehtiyac yoxdur, ehtiyac yoxdur. Sonra görürəm ki, bəzi maliyyətlərdən qaçırlar və sonra elə pullar ödəmək məcburiyyətində qalırlar ki, illa mən bilsəydim vaxtında bu işi həll edərdim professional bir şəkildə. Yəni həmişə əziz bağbanlar, mən sizə dəfələrlə torpaq məsələləri barədə məsləhət vermişəm, demişəm ki, bunu eləyin, bunu eləyin. Düzdür, vəkillərə yönləndiririk. Vəkillər də amma istədiyi kimi bağbanların işini ortaya çıxara bilmir. Çünki proseduranın içində deyirlər. Yəni ki, iş necə gedir, nə siz bu işin içindəsiniz. Torpaqla bağlı nə problemi olsa, hər hansı məsələlərdə sizə müraciət edə bilirlər də faktiki olaraq. Torpaqla, əlbəttə ki, torpaqla bağlı qanunvericilik icazə verdiyi, yəni bütün o belə deyək ki, əhatə dairəsindən biz yəni işimizi görürük. Amma icazə verildiyi qədər. Bəzi məsələlərdə, məsələn, sizə aid deyilsə, siz ən azından yönləndirmə. Ən azından bəli, hüquqi yardım göstəririk, düzgün istiqamətini göstəririk. Yəni tutaq ki, bu yəni özəl bir sahəyə aid olan bir məsələ deyil də. Yəni bu o sahəyə yəni bizim qarışmağımız biraz düzgün deyil. Amma ən azından istiqamətini düzgün veririk və həmin o əslində köməkliyin ən gözəli birinci düzgün istiqamət. Bəli, bəli. Yəni işin 50%-nə görünməsində. Bu arada da yəni köməklik göstərir, yəni heç bir problem. Bağbanlarımıza demək istədiyiniz, nəsə bir xüsusi sözünüz varmı? Yəni ki? Hamısına can sağlığı arzulayıram. Bərəkətli olsun sağlıqları bağlar. Yəni biz bizim belə deyək ki, ərazi bu şimal zonası aqrar rayondur. Bəli, bəli, bağçılığımız. Bağçılıqdır, əkinçilikdir, tərəvəzçilikdir və hamısına bol bol ruzu arzulayıram. İnşallah çox. Və valla belə gözəl rayondur əslində, torpağı münbitdir və cəmaatımız da çox zəhmət keçdi bizim. Əlbəttə ki, bundan istifadə eləməliyik, gözəl işlər ortaya qoymalıyıq. Allah hamının işini avand eləsin, xeyirli bərəkətli olsun hamı üçün. Valla bol ruzu arzulayıram hamı. Çox sağ olun, çox sağ olun, xoş gözlərimizə gəlir. Biz sizə öz təşəkkürümüzü bildiririk, şərait yaratdı. Sadəcə nə vaxtı biz istəyirdik, hələ özümüz rayonda deyildik orada burada. Amma xoş oldu bugün. Bu birinci videomuz oldu, axırıncı olan deyil inşallah. Yenə də torpaq barədə məlumatlandırma sizinlə davam edəcək. Deməli, əziz bağbanlar, çox sağ olun, təşəkkürlər. Gələn söhbətlərdə, gələn videolarda görüşəndək. Biz ərazilərlə bağlı çertiyoclar necə aparılır, nə inir, o işləri də sizin işləriniz orada olanda moment düşdüyücə gedib çəkməyə, məlumatlandırmaya çalışacaq inşallah. Əlaqə nömrəsi, iş nömrəsini yerləşdirərik siz verdikdən sonra istəyənlər müraciət edə bilər. Hər hansı bir məsələ ilə bağlı probleminiz olsa bizə də müraciət edə bilərsiniz ki, yəni ki, bunu necə eləyək, başlıqla bağlı. Çox sağ olun, gələn söhbətlərdə, gələn videoları görüşəndək təşəkkürlər, sağ olun. Sağ olun, Aydın bəy, təşəkkür edirəm.